Azərbaycanda uşaqlara dövlət qayğısı sosial siyasətin prioritet istiqamətlərindəndir. Təhsil müəssisələrinə yüksək səviyyədə dövlət qayğısı göstərilir. Bu qayğı Sumqayıt şəhərində fəaliyyət göstərən körpələr evi uşaq bağçalarından da yan keçməyib. Buna bariz nümunə olaraq 49 nömrəli körpələr evi uşaq bağçasına misal göstərmək olar. Bağçada yüksək səviyyədə təmir bərpa işləri aparılıb. Belə ki, təhsil ocağının mətbəxi, qrup otaqları, çamaşırxana başdan-başa yenilənib. Yeni su, kanalizasiya və işıq xətləri çəkilib. Qapılar, pəncərələr dəyişdirilib. Döşəmə yenilənib. Uşaqlar üçün sanuzellər quraşdırılıb. 1970-ci ildən inşa olunan bağçada 7 qrup fəaliyyət göstərir. Körpələrin təhlükəsizliyi üçün burada kamera sistemi quraşdırılıb. Uşaq bağçasında ərzaq təminatı məsələsinə ciddi nəzarət edilir. Məktəbə qədər təhsil uşaqların intellektual, fiziki və psixoloji inkişafında potensial imkanların üzə çıxarılmasında mühüm rol oynayır. Burada körpə fidanlara bütün məşğələlər tədris olunur. Uşaqların təlim-tərbiyə məsələsinə isə xüsusi fikir verilir. Bağçada yaradılan şərait uşaqların yüksək sosial-mənəvi mühitdə böyüməsinə, onların təlim-tərbiyəsinin ilkin təhsilinin müasir səviyyədə təşkil olunmasına imkan verir. Məlumat üçün bildirək ki, Sumqayıt şəhər İcra Hakimiyyəti tərəfindən bağçalara xüsusi diqqət və qayğı göstərilir. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.